Jean-Jacques Rousseau'nun İctimai Müqavilə əsəri 1-ci kitab İlk cəmiyyətlər haqqında. İnsanların ən qədimi ailədir. Ailə tərkibi dövlətin təhlil edilməsi üçün əsas modeldir. Ailə daxili münasibətlərdə ata və övladları əsas aktorlardır. Burada övladlar böyümək, qidalanmaq və məskunlaşmaq üçün atalarına sadiqdirlər. Ancaq bu ehtiyac bitdiyində övladlar atalarına sadiqliyi dayandıra biləcək, ata da övladlara baxmaq məsuliyyətindən yaxa qurtaracaqdır. Nəticədə hər iki tərəf öz azadlığını təmin edəcəkdir. Bu prosesdən sonra tərəflər yeni bir razılaşma ilə eyni evdə yaşamağa davam edə bilərlər. İnsan özünü təmin edəcək yaşa gəldikdən sonra özünə xidməti bir borc olaraq qəbul etməkdədir. Qeyd edilməlidir ki, ailə daxilindəki ata və övlad aktorları siyasi olmaqla hökmdarı və vətəndaşları təmsil etməkdədir. Burada vətəndaşlar öz ehtiyacları ucbatından təbii haqlarını hökmdara həvalə edərək ona itaət edirlər. Ancaq ailədə ata övladlarına sevgi ilə baxarkən hökmdar bunu vətəndaşlarına hökm etmə ilə göstərməkdədir. Vaxtilə Hugo Grotius və Thomas Hobbes insanlarmı 100 nəfəri idarə edir, yoxsa 100 nəfərmi insanları edir mövzusunu müzakirə etmişdir. Hər iki mütəfəkkirin gəldiyi qənaət 100 nəfərin insanları idarə etdiyi fikridir. Bu fikirdə məsələni qavramağa çalışsaq, yeni bir anlayış görəcəyik. Yüzlərlə qoyunu bir çoban idarə edir. Yüzlərlə qoyunu çoban idarə etməsi nəyə əsaslanır? Təbii ki, gücə. Antik Yunan mütəfəkkiri Aristotel də insanların dünyaya ağa və qul olaraq gəldiyinə inanırdı. Ancaq bu qul vəziyyətinə yaxından baxmaq lazımdır. Axı bu qulluq təbii qulluq deyil, sonradan qazanılan bir qulluqdur. İnsan təbiətən azaddır, ancaq onun bu qulluq vəziyyətini təbii olaraq qəbul etməsi onun acizliyi və qorxaqlığından qaynaqlanır. Ən güclünün haqqı. Ən güclü olan haqlıdır prizması hər kəs tərəfindən qəbul edilmişdir. Bunu tədqiq etmək lazımdır. Bir güclü, yəni haqlı olan biri, başqa bir gücü olanı, yəni başqa bir haqlını məğlub edirsə, haqlı kimdir? Məğlub olan, yoxsa qalib olan? Bu arqumentə görə gücü və qalibiyyəti əlində saxlayan haqlıdır və məğlub etdiyinin də haqqını qəsb etmişdir. Belə olan halda, əgər üsyan etmə bacarığı və ya şansı olan vətəndaşlar avtokratı devirirsə, yəni güclü olduğu üçün haqlı olan tərəfi, bu vaxt vətəndaş mı haqlı olacaq? Bu yanaşmaya görə, bəli, vətəndaş haqlıdır. Buna görə də insanların əsas vəzifəsi güclü olmağa çalışmaqdır. Bu arqumenti başqa bir tərəfdən müzakirə edək. Məsələn, Tanrı haqlıdır. Çünki kainatın yaradıcısı odur. Bu kimliyinə görə ona tabe olmağa məcburuqmu? Axı xəstəliklər ondan gəlir. Bu arqumentə görə xəstələndiyimizdə həkim çağırmayaqmı? Axı meşədə qarşımızı quldur kəsirsə, güc ondadır deyə, haqlı odur deyə nə edim? O haqlıdır deyə gəlirimi mi ona verim? Yoxsa gücüm var ikən və o da zəif ikən vicdanıma görə ona gəlirimi mi verim? Artıq anlaya bilirik ki, gücü əlində tutan haqlı deyilmiş. Heç bu anlayışlar bir-birinə yaxın da deyil. Köləlik haqqında. Əvvəlki söhbətdən başa düşdüyümüz şey zoraki bir gücü olanın tək haqq sahibi olmadığıdır. Buna görə də insanlar arasında bərabərlik vardır və heç kim bir başqası üstündə ağa ola bilməz. Belə yerdə ancaq müqavilələrdən və razılaşmalardan söhbət etmək olar. Ancaq Hugo Grotius bu dəfə başqa bir söhbət açır. O deyir ki, əgər bir insan öz azadlıqlarından imtina edib bir quldura haqlarını həvalə edirsə, niyə bir millət öz haqlarını bir hökmdara həvalə etməsin? Bu mövqe həqiqətən də əvvəlki nəticəyə uyğun gəlmir. Niyə bir insan öz azadlığını bir hökmdara həvalə etsin ki, o sadəcə gəlir əldə etmək üçün hökmdara bir məbləğ qarşılığında özünü sata bilər? Özdə bir hökmdar fikirləşin ki, öz gəlirini belə bu insanlardan topladığı vergi ilə idarə edir. Belə çıxır ki, insanlar həm özlərini, həm də gəlirlərini hökmdara həvalə edirlər. Bəs özlərinə nə qalır? Özləri nə ilə yaşayacaqlar? Bu fikrə inanmaq mümkün deyil. Fərz edək ki, bir hökmdara özlərini və sahib olduqlarını həvalə ediblər. Bəs onlar qarşılığında nə əldə edəcək? Hökmdarın keyfi siyasətini, onun başlatdığı mənasız, qanlı və xərci çox olan müharibələri, bu müharibələrdə itirdikləri sevdiklərinin cansız bədənlərini, yoxsa hökmdara tabe olan nazirlərin öz başnalıqlarını və ya milləti alçatmaqlarını? Axı bu insanların buradan gəliri nədir? Zindanda da insanlar sabit həyat yaşayır. Bu qədər şey bir sabitlik üçündürmü? Bəs onların hər gün dayanmadan yoxsullaşması
azadlaşması problemi, vaxtilə timsahlara atılmamışdan əvvəl də insanlar özlərinin timsahlara yem olacağı vaxtı belə sabitliklə gözləyərdi. Belə bir insan haqqında, bir millət haqqında fikirləşmək olmaz. Bu bir dəlilikdir. Məsələn, bir ata övladları dünyaya dərk edən yaşa qədər onlara baxıb, onlara müvəqqəti istiqamətlər və yasaqlar təyin edə bilər. Ancaq bir ata uşaqları dərk etmədiyi vaxtda onları bir başqasına sata bilməz. Bu Tanrının qanunlarına və ağalığa sığışmaz. Buna görə də uşaqların atalarının istəyinə görə yox, öz istəklərinə görə atalarından gözləntiləri olmalıdır. Bu siyasətdə də belədir. Hökmdar millətin istəklərini qarşılaya bilmədiyində şəxsi keyfiliyindən də uzaqlaşacaqdır. İnsanların qula çevrilməsinə daha çox müharibələrdə rastlamaq mümkündür. Məsələn, bir insan canı qarşılığında qalib tərəfə bütün haqlarını həvalə edə bilər. Ancaq bu fikirlə ciddi ziddiyyətlər var. Çünki insanlar təbii vəziyyətdə bir-birini tanımadığından və mülk hüququ olmadığından müharibə elan edə bilməzlər. Müharibələrin baş vermə səbəbləri birmənalı olaraq mülklə əlaqəlidir. Necə ki, təbii vəziyyətdə insanlar arasında bir müharibə yox idi, dövlət vəziyyətində də bir müharibə olmamışdır. Bu müharibələr dövlətlər arasında bir müharibədir. İnsanlar isə bu müharibələrdə bir millət və ya bir vətəndaş olaraq yox, mühafizəçi, döyüşçü olaraq iştirak edirlər. Hər iki tərəfin məqsədi öz millətini düşməndən mühafizə etməkdir. Bir dövlət müharibə vaxtı başqa bir dövlətə müharibə elan etməsindəki səbəb də öz millətini xəbərdar və səfərbər etməkdir. Bir insanın başqa bir insanı soyması bir quldurluqdur. Ancaq dövlət bunu beynəlxalq vəziyyətdə edə bilməz. Bir dövlət sadəcə işğal etdiyi dövlətin binalarını ələ keçirərək oradakı idarəçiliyi qazanır. Sadəcə əli silah tutub döyüşən əskərləri öldürə bilər. Amma elə ki, o əskər təslim oldu və silahsızdır, o artıq bir əskər yox, mülki şəxsdir. Dövlət ona müdaxilə edə, onu öldürə bilməz. O, yeni bayraq altında öz azadlığını bundan sonra da yaşayacaqdır. Unutmaq olmaz ki, tarixdə bir nəfər ölmədən belə süqut edən dövlətlər var və bunlar hamısı insan ağlının əsəridir. Nəticədə bir insan müharibədə məğlub olduğu üçün qul olması çox yersiz bir arqumentdir. İctimai müqavilə haqqında. Təbii haqlarından imtina edən insanlar o dövrə onları qayıtmağı məcbur edən təsirlərə qarşı qalib gəldikdən sonra özlərinin ayrı-ayrılıqda bir güc təşkil etmədiyini anlayacaqdır. Bu qavramadan sonra insanlar öz haqlarını digər insanların haqları ilə birləşdirərək bir və bütöv bir hüquqi şəxsə çevriləcəkdir. Bu birləşmədə diqqət edilməli olan isə bir insanın sahib olduğu haqqının digərindən çox və ya az, qazanc və itkisinin isə heç olmamasıdır. Bu halda insanlar həqiqi mənada kollektiv olacaqdır. Bu kollektivlə hərəkət edən insanlar mənliyi, birliyi və istəyi birləşdirərək imzaladıkları bir ictimai müqavilə ilə CTS-i, yəni respublikanı qurarlar. İnsan birliyi ortaq hakim olan dövləti, bu birlik xalqı, insanlar ayrı-ayrılıqda vətəndaşlığı təşkil edəcəkdir. Dövlət isə xarici təsirlərə qarşı bir suveren olacaqdır. Suveren varlıq haqqında. İctimai müqavilə bağlayan xalq həmçinin bir suverendir. O, mücərrət olan dövlət anlayışından başqa həm də bir vətəndaşdır. Buna görə dövlətin idarəçiliyində olan şəxs aldığı hər bir qərarı ilə xalq qarşısında məsuldur. Fikirləşin, bir suveren, yəni hökmdar, xalqın rəyi olmadan şəxsi bir qərar almış olsun. Bu şəxs hər atdığı keyfi qərar ilə həm də bir vətəndaş olaraq öz hüquqlarını pozmaqdadır. Onun aldığı keyfi müharibə, ittifaqlar hamısı özü-özünə haqsızlıq, hüquq pozuntusu və hörmətsizlikdir. Alınan hər bir qərar kollektiv olan xalqın əsəridir. Buna görə bu qədər keyfi əməl göstərən hökmdara xalq layiqli cavabı verməlidir. İctimai vəziyyət haqqında. İctimai bir vəziyyətə keçən insan elə rasional insandır ki, itirdikləri ilə qazandıqlarının fərqindədir. Hər şeydən əvvəl artıq o bir insandır. Yaşamağın, mal-mülk sahibi olduğunu qavramışdır. Təbii hal ilə dövlət halını müqayisə edən insan, təbii vəziyyətdə bir heyvandan fərqli olmadığını, sərhədsiz hüquqlara sahib olduğunu görmüşdür. Ancaq həyatın mənasızdır, əqidəsi yoxdur, fəzilətsizdir. Ancaq ictimai vəziyyətə keçiş ilə bu varlıq insan olduğunu anlayacaqdır. Çünki onun artıq mal-mülk qorxusu yoxdur, yaşamaq qorxusu yoxdur. O artıq həm də mənəvi cəhətdən azaddır. Azaddır çünki alacağı qərarları əqli vasitəsilə əvvəlcədən fikirləşib, özünü ictimaiyyətin qaydalarına uyğunlaşdırır. Yoldaşlarına qarşı bir məsuliyyət hissi var. Mal-mülk haqqında. İctimai müqavilə imzalayan insan təbii haqları kimi sahib olduğu torpağı və malını dövlətə həvalə etməkdədir. Ancaq bu həvalə şəxsin bunları itirdiyi mənasını verməməkdədir. Əksinə, bu mal-mülk
artıq dövlətin bir parçası və sərhədləri daxilindədir. Dövlət insanların təbiətən sahib olduğu mal-mülkü onların hüquq və haqqları kimi mühafizə etməyi özünə bir vəzifə seçmişdir. Ancaq bu, o şəxsin ədalətsiz bir formada bu varlığını artırmasına, qonşusunun torpağına keçməsinə dəlalət vermir. Həmçinin dövlət və kollektiv var olduqca bu mal-mülk də var olacaqdır. Bunun üçün bir kollektivə həsr edilmişlik və dövlət sərhədlərinin mühafizəsi şəxs üçün bir prioritet olmalıdır. Əməyə hörmət olaraq, zəhmət olmasa kanalımıza abunə olmağı, şərh yazmağı, videoları bəyənməyi unutmayın.